Bugün Quba rayon gənclər mərkəzində gənclər arasında intellektual oyunlar keçirilib. Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyi və Gənclərin İntellektual İnkişaf Mərkəzinin dəstəyi Quba rayon Gənclər və İdman İdarəsinin təşkilatçılığı ilə Qubada Xəmsə Milli İntellektual Oyun üzrə gənclər arasında 11-ci Azərbaycan çempionatı keçirilib. Bugünkü zona yarışında şimal bölgəsindən 5 rayonun 8 komandası iştirak edir. Hələ ki yarışlar yüksək səviyyədə gedir. Komandalar öz biliklərini, bacarıqlarını, intellektual səviyyələrini göstərirlər. Bu yarışların Gənclər və İdman Nazirliyi tərəfindən keçirilməsi məqsədimiz gənclərimizin intellektual səviyyəsinin artırılması, onların dünya görüşlərinin artırılması, həmçinin də ki zona yarışını keçirərək rayon qalib komandaları respublika final mərhələsinə vəsiqə qazanmasını təmin etməkdir. İlk halda bu oyun uşaqlıqdan, yəni məktəb illərindən oynadığımız o bir oyundur və bizə yeni biliklər qazandırır, yeni tanışlıqlar, əyləncə kimi də görə bilərik. Sonra belə boz günlərdən biraz ayrılıb belə bir mühitə düşmək ayrı bir hissdir. Yarışmaya qatılan gənclər bildiriblər ki, belə oyunlar çərçivəsində onların həm intellektual səviyyəsi güclənir, həm də yeni dostlar qazanırlar.